İslam, расскажите, где... İslam, ananız hazırda haradadır? Vəziyyəti necədir və onu harada saxlayırlar? Она находится сейчас также дома, как и была с самого начала. Anam əvvəldə olduğu kimi hazırda Yahya Qulyamov küçəsində evdədir və onu əvvəlcədən orada saxlayıblar. Onun başqa ölkələrə getməsi və şəhərdə gəzməsi haqqındakı şayiələr isə saxtadır. Yəni muzlu adamları anam kimi geyindirib şəhərə çıxarırdılar. Amma fakt budur ki, anam oradan çıxmayıb. Не выходила оттуда. И она под Demək ki, ev tutsağıdır. Неофициально. То есть ей не предъявили. Рәсми olaraq yox. Ona nə ilə ittiham olunduğu bildirilməyib. Hansı iş əsasında və ya neçə müddətlik tutulduğu deyilməyib. Heç kim nə baş verdiyini anlamır. Heç kəs bunun kimin etdiyini söyləmir. İmzasız bir kağız gəldi ki, siz həbsə alınmalısınız. Bu babamın vaxtında olmuşdu, amma indi o yoxdur və ev dustaqlığının yenilənməsi, davam etməsi və ya rəsmiləşdirilməsi haqqında heç kimin xəbəri yoxdur. Mən düşünürəm ki, bu daha çox siyasi bir vəziyyətdir. Именно политическая, как бы, ситуация, я думаю, больше. İslam, у вас на самом деле небольшая. İslam, sizin ailəniz böyük deyil. Bir xalanız və nənəniz var. Sizcə bu parçalanma nədən baş verdi? Xalanız və nənənizlə sizin ailə arasındakı bu parçalanmanın əsl səbəbi nədir? Я думаю, раскол произошёл как бы в головах людей намного Məncə parçalanma insanların beynində fiziki hal almamışdan çox qabaq baş vermişdi. Anam ilə bacısı arasında münasibət gənc vaxtlarında normal olub. Mən burada daha çox babamı günahlandırıram. Anam babam kimi riyaziyyat məktəbini qızıl medalla bitirib. Xalam isə mənim bildiyimə və mənə deyilənlərə görə o qədər də yaxşı olmayıb. Anam idmanla məşğul olurdu və qara kəmər qazanmışdı. O öz karyerasını qurmağa başlayırdı. Xalam da onun etdiklərini təkrarlamağa çalışırdı. Niyə? Ona görə ki, babam xalama həmişə anamı misal çəkirdi. Nədən onun kimi olmadığını deyirdi. Məncə qızlarına qarşı münasibətdə bu cür davranmaq düzgün deyil. Ona görə də fikirləşirəm ki, bu babamın günahıdır. Lakin bunun xalama etdiyi təsir faktı dəyişmir. Əgər xalam həyatı boyu bunları eşidibsə, bu onda kompleks yaradıb. Məsələn, indi qurulan fond. Hamı bilir ki, ölkədə bir fond var. Xalam isə yeni fond yaradıb. Jurnal da var idi, o isə yeni jurnal təsis edib. Bunu heç sübut etməyə ehtiyac da yoxdur. Sanki o anam ilə yarışda idi və bacarıqlarını sübut etməyə çalışırdı. Aydındır ki, xalam heç vaxt anamın səviyyəsinə qalxa bilməyib. Nəticədə isə fiziki və əsəbi problem yaranıb. Çünki əgər bu vaxta qədər ancaq onların hisslərindən danışılırdısa, indi dağılan ailələrdən söhbət gedir. Problem, потому что до этого, если это было только их чувства, то сейчас уже это жизни людей, это семьи, которые разрушаются из-за этой вражды.